bir dənə nöqtə environment-dan database dəyişək. Database name eləyək. Bizdə nə idi table-un adı? Laravel learn idi adı. Okay. Laravel learn. Tamam. İndi nə edəcəyik? Bugünkü dərsimiz relationlara baxacağıq. Hansı relationlar? SQL-də əslində bizdə relationlar var idi. Məsələn, blok, kateqoriya və s. arasında baxacağıq birin birə, birin çoxa və çoxun çoxa əlaqələrə. Əslində termin olaraq belə gedir də adı. One to one, one to many, many to many. İngiliscə bu gedir. Birin birə, birin çoxa, bir də çoxun çoxa əlaqələr. Bu relationlara baxıb bunlar nədir birinci onu başlayacağıq. Sonra Laraveldə relationları necə qururuq, necə select atırıq onlara baxacağıq. Başlayaq nədən? Bizim bu Laravel Learn appində sadəcə desəm bir kateqoriyası var idi. Başqa heç bir şey yox idi. Hətta yadıma düz gəlirsə, kateqori table-unda sadəcə create by var idi. Okay. Gəl ən sadə nümunə ilə bundan başlayaq. Deməli bizim bir ekrana gəlmə hissəmiz var idi. Index əvvəlki dərs yazmışdıq. Deməli localhost 8000/kateqori bizdə bir dənə rootlara baxım. Web.php kateqori index. Okay. Kateqori/index. Okay. Bu bizdə yadınıza gəlsə nə var idi? Kateqoriyaları ekrana gətirmişdik. Amma yadınıza gəlsə bizim bir dənə SQL select ataq. Laravel Learn-də categories table. Okay. Görmüşdük ki, burada created by var idi. 1, 2 və bizdə nə idi? Amma burada sadəcə kateqoriyanın sadə datalarını ekrana gətirmişdik. Deməli, birincisi nədən danışmaq istəyirəm? Gəlin birinci SQL tərəfə baxaq, sonra Laravel tərəfə. Birinci danışmaq istədiyim mövzu odur ki, baxın burada bizim created by-mız var. Bir də bizim users table-ımız var. Gördüyünüz kimi burada created by users-dəki ID-yə bərabərdir. Və fikir verirsinizsə, bir kateqoriyanın bir dənə yaradıcısı var. Yəni burada nə demək istəyirəm? İndi gəlin buna da bir dənə məsələn yaradıcı verək, məsələn 2 olsun. 2 bizdə nə idi? 2 bizdə Muraddır. İndi nə demək istəyirəm? Gördüyünüz kimi hər bir kateqoriyanın bir dənə create by, yəni bir dənə yaradıcısı var. Yəni bu nə deməkdir? Bir kateqoriyanın bir useri var. Yəni category has one user. Yəni bu o deməkdir ki, kateqori userə birin birə bağlıdır. Yəni bir kateqoriyanın bir useri var. Amma bir dənə belə bir mövzu var ki, bunun bir tərsi var. Nədir bu tərsi? Useri görürsünüz, Şahmar və yaxud da Murad. Muradın yaratdığı kateqoriyansa 2-dir. Yəni buna tərsinə baxsaq ki, user kateqoriya necə bağlıdır? Muradın çoxlu yaratdığı kateqoriya var deyə. Deməli bir userin çoxlu nə ola bilər? Kateqoriyası ola bilər. Uzun sözün qısası, bir kateqoriyanın bir useri var, amma bir userin çoxlu kateqoriyası ola bilər. Gəlin indi bunun SQL tərəfinə keçək. Biz yadınızda isə bu ana səhifədə nə yazmışdıq? Index. Sadəcə kateqori get yazmışıq. Yəni bütün kateqoriyaları gətir yazmışıq. İndi gəlin bilirsiniz ki, view-ya getməmişdən və bunu return eləsək, ekran artıq bu yox. SQL-dən gələn nəticə ekrana gələcək və bizdə hal-hazırda gəldi SQL nəticəsi ekrana. İndi bizə created by 1-dir, 2-dir. Mənə lazımdır ki, bu created by özü gəlsin. Bunu ən sadə yolla necə edirdik? Biz əvvəlki dərslərdən join atmaqla, yəni SQL-ə join atacağıq. Gəlin eləyək. Bura bir dənə alias ataq from categories as bir dənə join atırıq. Inner join ata bilərik, left join-da. Users as u.id c.created by. Və bura biz select-də hər şey gəlib üst-üstə düşməsində nə edirik? Ürəyimizlə istə yaza bilərik. Məsələn, kateqorisdəki hər şey. Bir də userin adı lazımdır mənə. Userin adı table column olaraq bir dəqiqə baxım name-də. Okay. u.name as məsələn username.
Okay, indi gəlin səhifəni refreshləyək. Gördüyümüz kimi hər şey yenə eyni qaydasında qaldı. Bir dənə userin adı da gəlmiş oldu. Və indi biz istəsək ekrana bu userin adını gətirmək, artıq bu view-da, view-nu açaq burada. Category index. Biz nə edəcəyik? Birinci burada description-dan sonra yazaq creator. Burada yazaq ki, məsələn user name, məsələn yox, 2-yi nə qoymuşuqsa elə. Всё. Creator'ımız da gəldi, çıxdı ekrana. Baxın, bu bizim birinci yolumuzdur. Əslində bunu keçəndə danışmışıq bu yolda. Yəni burada yeni bir şeymiş kimi danışmıram, sadəcə təkrarlamış olduq. Bura qədər bir sual varmı? Aydın. Okay. İndi getdik ikinci yola. Bayaq ki kodumuz nədən ibarət idi? Categories bərabərdir get. İkinci yolumuz buydu. İndi bir də Laravel'in bizə çox qəşəng kömək elədiyi bir dənə nüans var. Deməli nədir bu nüans? Gəlirik kateqori klassına. Bu kateqori klassının içində bir dənə metod yaradırıq. Public function. Adını nə istəsəz qoymaqda sərbəstsiz. Sadəcə məntiqlə. Yəni mən kateqoriyanın neyini istəyirəm? Userini istəyirəmsə və bir dənə userini istəyirəmsə, user qoyacağam sadəcə təkdə. Və yaxud da get user də qoya bilərik, fərqi yoxdur. İndi də edirik. Return yazmağı unutmayın. Mütləq return yazın. $this has one. Belə bir sintaksis var. Has one. Bu nə deməkdir? Mənim bir dənə varımdır. Yəni has one. Bir dənə varımdır. Və bura relation'dakı olduğu table yazırıq. Hansı table'dur? Bizdə user klassını yazırıq. Və bu user klassında nəyə bərabərdir ID? Məndə nə var? Created by var. Bunu bu cür yazdıq. İndi nə edirik? Bax, bu funksiyanı işlədə bilməyimizin bir dənə yolu var. Buraya yazıram with. With ilə deməkdir və bu with'in daxilinə kateqori klassının içində olan metodun adını yazıram. Metod nədir? Userdir. Gəlirəm bura, metodun adını yazıram user. Və indi bu view-a getməsin deyə bunu return edək. Gəlin birinci bunu comment atıb return edirəm. Normal datam gəldi. İndi commentdən çıxardıram with user. Səhifəni refreshdirəm. Görün nə gəlmiş oldu. Baxın, hər bir kateqoriya altında böyüdürəm. User deyə bir array gəldi. Baxın, bu cürünə bir array. Və bu array-in içində görün nə var? User haqqında məlumat. Yəni nədir user haqqında məlumat? Bu user table-ında görürsünüz nə varsa. Baxın, bura gəlib çıxdı. İndi təbii ki, deyə bilərsiniz, burada password column var, burada yoxdur. Səbəbini mən əvvəlki dərs demişdim ki, burada user table-ında, bu user table-ında protected hidden-ı görürsünüz. Bu sizə select zamanı password remember tokeni qaytarmır. Bunu gözlərində görmüş olduq. Okay, indi gəlin bir dənə başdan alaq. Bizə nə oldu? Kateqoriyanın daxilində bir dənə user array gəldi. Bu user array-in daxilində users table-unun kolumları var. Necə oldu? Burada sadəcə bir metod yaratdıq. Bu metodda nədir? Return elədik. Has one. $this has one nədir? $this bu klass daxilində. Has one isə metoddur. Yəni üstünə klik eləsək və bura gəlir. Bu da hardan gəlir? Miras aldığı model klassından. Okay, bu məndən bir çox parametrlər istəyir. Üstünə klik eləsəz görəcəksiniz. Related, foreign key, local key. Nədir bu üçü? Related odur ki, bizim hansı table-la əlaqə quracaqsa, o table-ın klassını istəyir bizdən. Bizə o görürsünüz klassı verdi, usersdəki klass. Bu gedir arxa fonda həmin table-ı tapır. İkinci bizə foreign key. Foreign key nədir? Yəni user table-ında hansı kolum? Bizdə user table-ında ID kolumu idi. Amma özümdə isə, yəni özüm deyim, kateqori klassı deməkdir. Özümdə isə created by-dır. Və bu bizdə bunu yazmaq nə avantaj qazandırır, onu izah edeyim. Birincisi, bu boyda uzun-uzadı koddan qurtulursunuz. Baxın, category, from, select, join, get. İkinci məsələ nədir? Baxın, sizə tutaq ki, bugün bunu yazdınız. Başqa yerdə də bizə user lazımdır, join atmaq. Yenə gedib bu boyda uzun-uzadı kod yazırsınız. Amma indi gəlin bu visiyoya baxaq. Siz bunu bir dəfə buraya yazmışsınızsa, layihənin liboy yerində bir dənə category, with user, get yazsınız, kateqoriyanı yaradıcısı ilə bir yerdə gətirib sizə əlinizə, yəni ötürür ki, gələ, bu userdir, işlət.
Bu cür. Bir dənə o vizin içində nə yazdıq? ID bir dənə. Hə, bu metodun içində deyirsən, nə Hə, yəqin ki. metod, hə, səhv. Birinci metodun adı has1, parametrləri hansı table, yəni user table, user table'ında hansı column ID, kateqori table'ında hansı column created by. Yəni bu parametr var ya, foreign key yazılan. Bu foreign key odur ki, yəni mən normalda kateqori klassının içindəyəm. Bu deyir ki, amma mənə foreign key odur ki, sənin bura yazdığın table'dakı hansı column-a birləşəcək. İkinci parametr budur. Hə, bildim. User'də ID, ikinci də lokal key isə lokal bilsən nədir? Necə kompüterdə lokal host var, yəni sənin kompüterun. Bu da elə eyni məna gəlir çıxır ki, bu klassın içindədirsə lokal key, yəni bu table'da olan nədir? Bu da created by-dir. Mən o məntiqlə yadda saxlayıram. Okey. Biz məsələn kateqori yox, başqa klassın içində bu metodu çağırsaq, onda şey olacaq da. Məsələn kateqori yox, blok yazsa, o blokdakı created by-a götürəcək. Yes. Okey. Onu da indi nümunə çəkəcəm, bitmədi. Tamam. Okey, bu birinci mövzumuz. Bu da belə, bunu komment atıram. Və bu arada, bir şey deyim, termin olaraq. İntervyuda soruşsalar, bu viz nədir? Yəni, daha doğrusu intervyuda viz nədir soruşmayacaqlar, belə soruşacaqlar intervyuda. Eager loadingdən data gətirmək, budur, viz. Yəni, viz yazırsınız, relation'ı verirsiniz, vəsə, qutardı, getdi. Bu oldu bizim eager loadingimiz. Bir də lazy loading var, onu da birazdan dərsin axırı göstərəcəm. Getdik qabağa. İndi gəlirəm. Bir dənə gəlin, neyniyək? Bir dənə təzə controller yaradım. PHP artisan make controller user controller. Mən rekordu başlatmışam. Əla. Controller'ı user controller'a daxil oluruq. Public function yaradıram. Bir dənə gəlin bir API yazaq. API dediyim bir dənə data istəyirəm. Məsələn get all users. Və yaxud da bunun adını index qoyuram. Bir dənə root yaradıram. Root'un adı olsun user index. Yuxarıda gəlin bir dənə yazaq user controller. Okey. Deyirəm ki, user controller'a getsin. Index metodunu oxusun. Name olsun user.index. Okey. Bu bizim rootumuz. User controller'da hələlik return 1 2 3 yazaq. Görə işləyəcəyimi. Vəsə, əla. 1 2 3 gəldi. İndi mən istəyirəm ki, bütün userlər mənə gəlsin table'ımdan. Nə edəcəyik? $users bərabərdir. User modeli query get. Burada yazaq return users. View return eləmirəm hələ ki, çünki ehtiyacım yoxdur. Nə oldu? Bütün userlərim mənə gəldi. İndi ikinci məsələ nədir? Mən istəyirəm ki, mənə hər userin yaratdığı kateqoriyalar gəlsin. Bax, indi burada məsələ biraz dəyişir. Niyə görə? Biz burada join ata bilmərik. Yəni, qətiyyən ata bilmərik. Niyə? Gəlin bu niyəsini gözlə görməyimizi istəyirəm. Gəlin join ataq görək nə baş verir. Join atıram categories table-una. Okey. İndi səhifəni refresh atıram. Olmadı. Bir dəqiqə. u.id c.created by. Vəsə. İndi baxın nə baş vermiş oldu. Mən taskın bir dəqiqə select-ini yazım bunu. Select u.ulduz məsələn. u.ulduz vergül bir istəyirəm kateqoriyanın adını gətirim. c.name məsələn as kateqori olsun. Okey. İndi nə baş verir? Baxın, Şahmar, Murad. Məsələ nə yerdədir? Mən istəyirəm ki, bu Şahmardan bir dənə gəlsin və bunun altında bütün yaratdığı kateqoriyalar görsənsin. Məsələn,
animal. İndi Murad gəldi. Məsələn, animal 2 sport. Amma nə baş vermiş oldu? Baş verən oldu ki, mənim userlərim baxın fərqli-fərqli Murad görürsüz gəlməyə başladı. Bunun səbəbi nədir? Birin çoxu əlaqədə. Hər zaman unutmayın ki, join atanda duplikat yaranır. İndi bu duplikat necə izah edeyim sizə? Birinci yəni kateqoriyası biraz da çoxaldım. Məsələn, bunu clone row eləyim. Məsələn, burada yazaq PHP. Bunu da Murad yaratsın. Bir dənə də clone eləyirəm. Bu olsun programming. Bunu da Murad yaratsın. Bir dənə də istəyirəm clone eləyim. Buraya yazaq IT. Bunu da yaratsın Şahmar. Insert atdım. İndi bayaqki kodun eynisini yazıram. Select udus from users. Normal mənə userim gəldi. Şahmar Murad. İndi mən istəsəm bunun kateqoriyalarını gətirim. Join categories as on g.created by bərabərdir u.id. İndi select atıram, gör nə baş verir. Şahmar Murad Şahmar. İndi bir daha nəyi təkrarlamış olduq SQL-də? Əgər bir userin çoxlu kateqoriyası varsa və bu cür bir join şərti yazırsınızsa, unutmayın ki, hər zaman burada duplikat yaranacaq. Niyə duplikat yaranacaq? Baxın, bu gedir join atır bu kateqoriyaları gətirməyə. Amma bu userdə nə edir? Duplikat yaranır. Amma baxın, burada duplikat yoxdur. Kateqoriya ilə useri birləşdirir bir-birinə, nə olur? Duplikat yaranır. Və buna görə də qoymalıyıq yoxsa necə? Necə? Group by qoymalıyıq onda yoxsa necə? Group by da qoysan nə baş verir? Bax, gəl atmağa çalışaq. Group by yazıram məsələn. Nəyə görə qruplamaq istəyirəm? Tutaq userin məlumatları. U.məsələn ID, U.name. İndi tutaq ki, sən buna görə qrupladın, okey. Bəs qruplayanı nə baş verir? Ancaq qrupladığın dataları select eləyə bilirsən. Sən gəlib bura kateqoriyanın adını select eləyə bilməyəcəksən. Nə eləməlisən? Gəlib burada g.name yazasan. Amma məsələyə bax, yenə duplikat yarandı. Okay. Uzun sözün qısası, userin çoxlu nəyi var? Yazıram bura. Comment SQL-də 2 dənə yanına xəttə. User has many categories. Userin çoxlu kateqoriyaları var və siz buna join ata bilməzsiniz. Niyə ata bilərsə, yəni atsaz bu cürdə duplikat gələcək. Okay, indi mən istəyirəm ki, amma Şahmardan refresh deyim, Şahmar və Muraddan bir dənə gəlsin, altında array şəklində çoxlu kateqoriyalar gəlsin. İndi bunu necə eləyərik? Bunun çox yolu var. Gəlin o yollara bir-bir nəyə göz yetirək. Bunu dala qaytaram. Bir də buradakı user klassı nədir? O user 2 nöqtə qoymuş, o hansıydı? Model, bax, modeldə user var ya. Çok User table-ını təmsil edən bir klass. Okay. Okay, indi nə edirəm? Mən indi sizə bir çox yol göstərəcəm. Səhv yolu da olacaq, düz yol da olacaq. Hansı səhvdən düz onu deyəcəm, narahat olmayın. Birinci yol, ən asan, tənbəl yol nədir? Yazıram bura. For each $users as $user və nə yazıram burada? $userin içində categories cəmdə bərabərdir. İndi bu nə deməkdir? Yəni userin içində, yəni categories. Normalda userin içində categories yoxdur, amma mən bu dəqiqə bir array kimi bunu yaradıram. Deyirəm bu bərabərdir və bu user də bilsəniz hər dövrdə bir userə bərabərdir. Bir dəfə Şahmara, bir dəfə Murada. Deyirəm ki, category table-una get və ya created by userin ID-si olanların hamısını gətir. İndi bax bunu yazdım. Səhifəni yəni refreshdə gör nə olur. Bax Şahmardan bir dənə gəldi. Categories bir array gəldi. Array'in içində baxın animal IT. İndi gəlirəm aşağı. Bax Muraddan bir dənə gəldi. Muradın altında kateqoriyasının içində animals 2 sport PHP programming. Nə baş vermiş oldu? Userləri əldə elədim. Bir-bir userlərin üzərinə dövr elədim. Hər userə bir kateqoriyasında bir key yaratdım. Yəni
array-in bir key-də. İndi bu array deyil, əslində obyekti, obyektdə bir key yaratdım. Və bura nəyi mənimsətdim? Getsin kateqoridəki bütün hər şeyi gətirsin, amma yaradıcısı bu user olanları. Nə baş vermiş oldu? Bax bu cür nə. Və bunu başa düşmürsünüzsə, gəlin belə bir şey deyim. Bax, buraya yazıram ki, dollar user, məsələn, yazıram bura MacBook məsələn, bərabərdir 1, 2, 3. İndi baxın, deyir ki, userin içində MacBook-a 1, 2, 3-ü mənimsət. Bax, MacBook 1, 2, 3. MacBook 1, 2, 3. O əlavə edir. Bu bilsən nədir? Yəni, bu deməkdir əslində. Belə izahlayayım sənə. Burada yox, burada. User MacBook bərabərdir 1, 2, 3, 4 məsələn. Bu eyni şeydir. Bu obyektdə data əlavə eləməkdir, bu array-ə. Hə, başa düşdüm. Burada da həmçinin, məsələn, user kateqorisi yox. Amma MacBook deyə bir şey, belə deyək də ki, öz yaradacaq. Bəli. Aha, okey. Yadınızdadırsa, array-ə data əlavə eləmək necə idi? Məsələn, bir array-im var, boş. Array-ə data əlavə eləməyin yolu bu idi ki, məsələn, bura 1, 2, 3 əlavə elədim. Mən sənə desəm ki, array-in 5-ci elementini nəsə əlavə elə, necəydin? Array 5 yazacaqdın. 1, 2, 3, 4, 5. Mən sizə dedim ki, məsələn, array-in name-ini əlavə elə. Dollar array name 1, 2, 3, məsələn, string yazım da, salam məsələn. Bax, bu kodum nədirsə, buradakı da eynisidir. Okey. Yəni, kateqorisi, user kateqorisi yazmışıq orada. Kateqorisinin içində məsələn nəsə olsaydı, sonra biz bunu eləsəydik, bu üstünə yazacaqdı. Üstünə yazacaqdı, bəli, əzəcəkdi onu. Hə, okey, o verildi. Tamam. Vəsə, indi bunları silək. Bildim elə burada çaşacaqsınız, ona görə biraz saxladım onu. Aydın oldu. Okey, indi nə eləmiş olduq? Bir daha oxuyuram. Hər bir userin kateqorisi keyinə, ya da indeksinə, indi fərqi yoxdur. Nə əlavə eləmiş olduq? Kateqoriya var, SQL-dən gətirib. Okey, bu öyrətdiyim, sadəcə bir məntiq formasını beyninizdə öyrətdim. Bu bizim səhv yolumuzdur. Deyin, niyə səhvdir? Səbəbi ondan ibarətdir ki, bizim indi database-imizdə neçə dənə user var? 2 dənə. Select ulduz from users. Amma sizin real layihənizə nə qədər ola bilər? Milyon dənə və yaxud da 100 min dənə, fərqi yoxdur, 10 min dənə. İndi, tutaq ki, siz 10 min dənə, çox uzağa getmirəm, 10 min dənə useri gətirdiniz. Nə edəcəksiniz? Bu 10 min userin üzərinə dövr eləyib, hər dəfə gedib, bu nə deməkdir? SQL-ə sorğu at deməkdir, düzdür? 10 min dəfə SQL-ə sorğu atacaqsınız. Sizcə bu nə dərəcədə düzgündür? 10 min dəfə SQL-ə sorğu atmaq. Və bu proqramlaşdırmada belə bir anlayış var. M+1. M+1 anlayışı var. Nədir bu? Biz nəticəni bir dəfəyə yox, nə qədər userimiz varsa, n dənə user. Məsələn, n budur, userin sayı 10 min. 10 min plus 1, 10 min bir dəfəyə useri kateqoriyalarına gətirəcək. M+1 problemdir bu və bu heç vaxtı dövrün içinə çalışmalısınız ki, SQL kodu yazmayasınız ümumiyyətlə. Qaçınmalısınız maksimal dərəcədə. Tamam, indi deyəcəksiniz ki, bəs düzgün yol nədir? Düzgün çox yolu var. Məsələn, nə yol ola bilər? Bu userlərin ID-lərini götürüb, məsələn, bir ID-ləri bir array yığıb, sonra bu ID-ləri SQL-ə bir dəfəyə sorğu ata bilərik where in-lə. Sonra bunu biz paylaşdıra bilərik. Bu biraz uzun yoldur, bunu göstərməyəcəm. Amma çətin yol deyil yəni. Sadəcə mən əsas indi mövzudan yayınmaq istəmirəm. Bir şey göstərəcəm. Bunu kommentə atıram. Bunu kommentə atdım, səhifəni refresh edirəm. Baxın, yenə Şahmar Murad sadə qaldı. İndi gedirəm user klassının içinə. Burada bir funksiya yazıram, public function. Funksiya adını məntiqlə nə qoya bilərik? Categories. Niyə? Çünki bir userin çox kateqoriyası var. Categories. Qoydum bunun adını categories. Yazıram return $this. Bir yax has one yazmışdım, amma indi has many yazacağam. Niyə has many yazıram? Çünki bir userin çoxlu kateqoriyası var. Birinci parametr nə idi? Kimin yadındadır?
klass idi də. Bəli, kateqori klassını yazdıq. İkinci parametrim nə idi? Orada ID idi. Yox. Yəni ikinci parametrim nə idi? Elə deyildi. Foreign key. Fark. Foreign key nə idi demişdim? Bunun yəni indi relation qurduğumuz table-ın içindəki kolon. Kateqori table-ın içində hansı kolon var? Created by. Bəs yaxşı. Ay. Local nədir? Özümünki. Özümünkinin içində nə var? Üzərdə də ID var. Hə, ID bu var. dəfə tərsinə olsun ki. Bəli. İndi gəldim bura. Nə edəcəm? Eyni məsələ. With yazacağam bura metodun adını. Categories. Gör necə çıxış oldu. Çıxılı belə. İndi gəlirəm səhifəni refresh edirəm. Baxın. Nə olmuş oldu? Kateqoriyalarım gəlmiş oldu. Bunun da adı olur nə olur? Birin çoxa əlaqə. Yəni bir userin çox kateqoriyası var. Amma bayaqki nümunəmizdə nə idi? Bir kateqoriyanın bir dənə useri var. Yəni birin birə, burada isə birin çoxa. Bura qədər əslində hər şeyimiz sadədir, okeydir. Birazdan indi ən çətin mövzuya başlayırıq. Prosta hələ ora keçməmişdən. Bura qədər bir sualınız varmı? O aydın oldu. Və Aydındır. yenə də təkrarlayıram, bunun ən böyük avantajı odur ki, bunu bir dəfə yazsız hər yerdə işlədəcəksiniz. Sadəcə bir dənə bax bu cürünə. With kateqorisi çağırmaqla 100 dənə yerdə işlədin getsin, fərqi yoxdur. Siz nə əldə eləmiş olacaqsınız? Bir qısa kod əldə eləmiş olacaqsınız. İkinci əldə ediləcək şey odur ki, bir yerdə burada dəyişiklik eləyəcəksiniz, 100 yerdə dəyişiləcək. Okay. With categories deyir ya. O categories hansıdır? Bu Hara metodun adı. gediyor? Ha, söz. Biraz qarışdı. Söz. İndi tam aydın oldu. Tamam. İndi qaldı bizdə nə? Çoxun çoxa. Many to many əlaqə. Bunu izah eləməyə keçməmişdən əvvəl bəzi şeylər göstərəcəm. Sonra o ən axırıncı ona keçəcəyik. O biraz çətindir. Başlayaq nədən? Başlayaq burdan. Ya da elə burdan davam edək ya usersdə. Bunu return eləmişəm. Ekrana da bunlar gəlib. İndi mən istəyirəm ki, mənə bu boyda kolonların hamısı gəlməsin. Yəni necə biz buna select ata bilirik? Məsələn, bax bura gəlib select atıram. Bu arada burada from-a ehtiyac yoxdur. Bunu silin getsin. Hə. Necə mən gəlib burada select ata bilirəm ki, məsələn, mənə nə gətirsin? ID, name gətirsin. Səhifəni refresh etsəm, baxın ID name gəldi. Bəs yaxşı, mən buna necə select atım? Yəni mən burada istəmirəm də hər şey gəlsin mənə. Bunun da bir çox yolu var. Birinci yolu nədir? Relationu bax burada qurmusunuz, düzdür? Bura gəlib yazırsınız ki, select nə istəyirsiniz onu yazırsınız. Məsələn, istəyirəm ID-sini, name-ini, created by-ni. Baxın, azaldı. Hə. İstəyirəm bax bura hər bir datam gəlməsin. Where yazmaq istəyirsiniz, where yazın. İstəyirəm, nə bilim, 3-dən çox data gəlməsin, limiti yazın. Nə bilim, group by eləməksiniz, group by-ınızı yazın. Yəni ürəyiniz nə istəyir burada yazmaqda sərbəstsiz. Bura qədər bir sual varmı? Aydın. İndi Aydın. bir dənə çox xırda və çox başınıza gələ biləcək bir nüansdan danışacağam. Nədir bu nüans? Bizim user table ilə kateqori table'ımız var. Yazıca gəlsə biz SQL-də bunları silirəm. Join atırıq ha burada. Join atanda select-ə nə yazırdıq? Ürəyimiz nə istəyir yaza bilirdik. Məsələn, gəlin buraya yazıram u.name. Baxın, işləyir. İndi amma bu Laravel'in bu relation'ında, bu with-dən olan relation'da select-lərə diqqət yetirməniz lazımdır. Niyə görə? Burada bu kateqorisindən users nəyə görə bağlıdır? Kateqoriyanın userin ID-si kateqoriyadakı created by kolonuna bağlıdır, düzdür? Siz Allah eləməsin çaşıb burada created by select atmasanız, buna baxın.
Heç biri gəlmir. Heç biri gəlmir. Yəni bu SQL-ə bənzəmir ki, siz select etməkdə nəyəsə məcbursuz ya yox, o bu SQL kimi deyil. Səbəbini indi deyəcəm. İndi bir dənə bunun tərsini yoxaq. Ta bura create by yazdım, gəldi. Siz çaşıb burada ID-ni yazmırsınız. Yəni biz məsələ nədir? Burada relation nəyə görə bağlıdır? Create by-ın ID-yə görə bağlıdır. Siz indi çaşıb bax burada ID-ni yazmadınız, yenə gəlməyəcək. İndi gəlin bunun səbəbini izah edeyim sizə. Səbəbi nədən ibarətdir? Bu arxa fonda nə edir? Bu arxa fonda gedir əslində. Kateqoriyaları, userləri çəkir. Bunu for dövrünə salır. Bir arraya insert atır. İndi nədir bu məsələ? Siz burada ID-ni select atmasanız və yaxud da burada create by select atmasanız, bu yazğı arxada if şərtini yaza bilmir. Nə mənadır if şərti? Normalda nə edir? Baxır ki, burada user ID 1-dir. Başqa kateqoriya var da create by 1 olanları bax bunun içinə əlavə etməyə if yazıb. Məsələ o yerdədir ki, siz burada create by və yaxud da burada ID-ni select etməsəniz, bu yetim if şərti işləməyəcək və nə olacaq? Bu array-in içinə əlavə düşməyəcək, yəni itəcək. Belə izah edeyim sizə. Ona If bir verdi null olur da yəni. Hə, bəli, süpersən. Elə olur. Yəni buna görə də sən məcbursan ki, burada create by burada ID yazmısansa, mütləq bura create by-ı bu ID-ni yazmasın olar ha. Çünki burada əsas create by-dır. Burada isə ID-ni yazasan. Çünki bu iki kaun bir-birinə bağlıdır ki, bu arxada fora salıb if açanda işləsin. Okay. Bu xırda nüansda dedik. İndi ikinci nə yol var? Bura select atmayım. Bura select atmayım. Tutaq ki, bu mənim ümumimdir. Mən nə istəyirəm? Bunu burada select edeyim. Nə edəcəksiniz? Bax, bunu bir array-ə atacaqsınız birincisi. Bax, yanlarına kvadrat mötərizələr əlavə olundu. Bir də ox atacaqsınız. Bura callback function açırsınız. $query. Query nə istəsəniz yaza bilərsiniz bura. Variable functiondan ötürülən parametr sizin istədiyiniz kimidir. Buraya yazırıq $query select ID məsələn name olsun created by, çünki vacibdir. Səhifəni refresh edirəm, baxın işlədi. Yəni buradan select'i silmişəm və buraya yazdım. İndi bu yol nə üçün var? Onu izah eləməmişdim əvvəl. Birincisi burada yazmağın yerinə bura yazmaq nəyi qazandırır sizə? Siz bu select'i düşünün ki, bura yazmaqla gəlib bunun arxasına atırsınız. Yəni beyninizdə elə canlandırın. Bura yazmağın yerinə bura yazsaz canlandırırsınız. Amma məsələ nədir? Bu biraz uzun yoldur. Niyə? Çünki niyə uzun yoldur? Birbaşa elə bura yazıb hər yerdə işlədərsiniz də. Bunun iki dənə ifi var. Birinci if nədir? Siz istəyirsinizsə ki, bütün hər yerdə hər şey işlədəsiniz. Sadəcə xüsusi bir yerdə ancaq select atasınız. Onda bunu bu cür nə işlədəcəksiniz. Və bir də bunun ikinci yolu nədir? Tutaq ki, mən burada yazıram ki, $limit bərabərdir 5-ə. Dinamik bir limitim var, tutaq ki. Və bu limiti işlətmək istəyirəm. Buraya yazıram məsələn limit $limit. Bu funksiya içi yuxarını görmür. Mütləqdir ki, use yazasınız. $limit. İndi nə olmuş oldu? Bu limiti bunun arxasına atmış olduq. Necə? Dinamik bir variable şəklində. Amma siz bura bu cür nə? Limit $limit yaza bilməyəcəksiniz. Yəni çünki niyə? Bu bir ayrı bir klassdır. Bu ayrı bir şeydir. Siz burada bunu işlədə bilməyəcəksiniz bu cür nə. Sırf bu situasiyalar olarsa, yəni sırf bugün bu dərsə qayıdıb bunu işlədə bilərsiniz. Sadəcə dedim göstərim, xəbəriniz olsun. Amma çox vaxtı lazımınız olmayacaq. Amma mən yəni real işdə işlədirəm yəni bunu. İndi bunları Ctrl-Z eləyib, ən sadə versiyasına qaytaraq kodu. Ən sadəsi nədir? Viz açıb bunu yazırsınız, qutardı getdi. Bu da bu cürlə işləyir. Birin çoxa əlaqədə. İndi keçdik
Many to many. Bax bu cür nə yazılır? Çoxun çoxu əlaqə. Burada ujaya biraz işlərimiz qaçışır. Nəfəs alaq yaxşıca, başlayaq izaha. Mən yaradıram nə? Gəlin belə bir şey quraq. Sizə birinci qoy sxemi göstərim sizə. Burada var mənim color table-um. Color table-un içində var green, yellow, sonra olsun blue və s. Bu birinci table-um. İkinci table-um var product. Product-ın da tutaq ki, içində var məsələn saat, ayaqqabı, nə bilim, kompüter. İndi Trendyolda və yaxud da Amazonda və s. applicationlarda alış-veriş ilə nə edirsiniz? Bir produktın içinə daxil olursunuz. Görürsünüz, o produktın içində nə var? Rəng seçimləri verirsə. Məsələn, ayaqqabı alırsınız, rəngi qoyuram. Məsələn, ayaqqabının razmeridir 36, 38, 40 və yaxud da ayaqqabının rəngi qırmızı, yaşıl, qara. İndi bizə nə lazımdır bir də table üçün? Bir produktun, yəni məhsulun çoxlu rəngi olur. Məsələn, ayaqqabının çoxlu rəngi var. Sən bunu bir ayaqqabının çoxlu rəngi varsa, bir table'da saxlaya bilməzsən. Yəni niyə saxlaya bilməzsən? Sən ən sadə liboy bir table'da görmüsən ki, data tip array olsun? Yox. Yəni hamısı text formatındadır da, belə deyim. Şahmardır, birdir, paroldur. Ya burada görürsünüz bir dənə data var yəni. O da stringdir də yəni. Array yoxdur. İndi nə etməlisən? Bir məhsulun çoxlu rəngi olduğu üçün ayrı bir table qurmalısan. Product color. Və bu table-ın içində nə baş verir? Bax bu cür nə bir kolumlar olur. Gəlin bunu belə izah edeyim. ID, product və üçüncü kolumun adı color. Yəni nə deməkdir bu? Bir tutaq ki, məhsulum olsun ayaqqabı, rəngi olsun məsələn qırmızı. İndi ikinci bir ayaqqabım var. Bu da olacaq rəngi sarı. Üçüncü ayaqqabım var. Olacaq rəngi göl. Amma məsələ nə yerdədir? Bax biz table-da dataları söz kimi saxlamayacağıq. Yəni bu yoldan saxlamayacaq. Necə saxlayacaq? Bax bu cürlə saxlayacaq. Product ID, color ID. Yəni tutaq ki, bura 1, ID-si 1 olan produktın color-ı 1-dir. ID-si 1 olan produktın color-ı 2-dir. ID-si 1 olan produktın color-ı 3-dür. Nə deməkdir bu? Tutaq ki, bizim ID-si 1 olan produktımız ayaqqabıdır. Bunun həm nəyi var? Qırmızısı var, həm göyü var, həm sarısı var. Yəni SQL-i biraz daha advanced səviyyəyə qaldırırıq. Niyə? Çünki bir məhsulun çoxlu rəngi var. Mən bunu bir table-da saxlaya bilmirəm. Nə etməliyəm? Mən bunu məcburam ki, başqa bir table-a bölüm və bu cürlə saxlayım. Söhbətin nədən getdiyi aydındır, yoxsa? Aydındır. Yəni mən qarşıma qoyulan problem nədir? Onu okeydir sizə və bu problemin həlli yolu nədir? O da okeydir, düzdür? İndi gəlin bunu praktis edək. Başlayaq nədən? Bir şey göstərməmişəm sizə. PHP artisan make. Siz bir table yaratmaq üçün birinci migration yaradınız, sonra model yaradınız, düzdür? İndi nə edəcəyik? Mən tutaq ki, bir table yaradıram. Yazıram bura model, color yazıram. Bir də -m yazıram. Nədir bu? Deyirəm mən modeli yarat, color modeli. -m-də deyirəm onu get migration-ı da yarat. İndi buranı açıram. Görürsünüz bir color adında heç bir şeyim yoxdur. İndi enter-ə klik edirəm. Baxın, həm migration yarandı, create color, həm də color adında model yarandı. Yəni bir taşda iki kuş da, belə deyim. Gəlin nə edək? Tez bunu yaradaq. Burada ancaq bir dənə name deyə bir şey olacaq. Yəni rəngin adı, yellow'dun, blue'dun və s. Bunu yaratdıq. Sonra nə edirik? Burada işimiz bitdi. Bura protected table-a ehtiyac yoxdur. Sadəcə yaza bilərik protected field label name.
Çünki bilək ki, bunun içində hansı kolon var. Sadəcə özüm üçün qeyd kimi tuturam. Birinci table'um hazır. Getdik ikinci table'a. Product -m. Product'umu yaratdım. Gəlin product migration'ını açaq. Yazıram bura string. Məhsulumun adı olsun. Tutaq ki, olsun description'ı. Yəni bu nullable olsun, məcbur xana olmasın. Sonra məsələn bu yaradıcısı və s. ola bilər. Biz söhbət indi hələ ki ondan getmir. Ona görə qalsın belə. Ancaq tutaq məhsulun adı və açıqlaması var. Uzun-uzadı tutmuram. İkinci table'ım da hazır. Product modelini də açıram. Burada protected dollar fillable yazıb. Name description yazdım. İndi gəldik üçüncü table'a. Table'ımın adını qoyuram. Product color -m. Migration'ını yaratdı. Gəldik bura. Burada nə edirəm? Mənim yazıram bura unsigned big integer product ID, unsigned big integer color ID. Bunu yazdım, bitdi. Yəni table'ımızın strukturu bu cür nədir? İndi baxın, bir produktun çoxlu color olur. Həmçinin bu tərsi doğrudur. Bir color'ın çoxlu product'ı var. Yəni bir yaxud deyim, many to many əlaqə. Gəlin indi bunun praktisinə baxaq. Bir dənə prosto bunu da fillable yazım, o düz olsun, qəşəng olsun. Protected fillable color ID. Vəsə. İndi bu table'ları yaratmaq üçün nə edirik? PHP artisan migrate yazırıq. Enter'ə klik eləyirəm. Nə oldu? Table'larım database'də yarandı. Database'imi açıram. Refreshlədim. Datalarım gəlib düşdü bura. Mən əllə insert eləməyəcəm. Gəlin insert prosesində özümüz yazaq. Birinci nə edirəm? Birinci gəlin bir amma yox, colorları özümüzə əlavə edək əllə. Bura yazıram. Green, blue, red, yellow, bəsdir. 4 dənəsi bəsdir. O birisləri özümüz eləyəcəyik. Birinci nədən başlayıram? PHP artisan make controller olsun product controller. Yaratdıq controllerımızı. İndi gəlirəm buraya yazıram public function create səhifəsi. Və bu da bizə return eləyəcək view-nu product papkasının içində create blade.php-ni. Və gəlirəm bura. Burada bir dənə root yaradıram. Bu rootun da adını qoyuram product.create product controller bura create yazdım. Rootumuz da hazır. İndi burada deyirəm ki, product create səhifəsinə get, gəlin onu da yaradaq. Burada bir folder yaradıram, adını qoyuruq product'ın da içinə PHP faylı create.blade.php Blade yazmaq yaddan çıxdı ya. .blade.php okey. Bunu command A yazdıq bura və nə edirəm? Inputlarımı başlayaq düzməyə. Təbii ki, bootstrap yükləmirəm. Səliqə-səhmanı hələ ki fikir vermirik. Layihə yazanda fikir verərik. Formu açdıq. Metod post @csrf-i unutmayın. Və başlayaq nədən? Input type text, name olsun name, placeholder olsun product name. Getdi ikinci inputa. Input type text, tutaq description, product description.
Bu da getdi öz işinə. Qaldı nə? Üçüncü. Üçüncü məsələmiz bizim select list olacaq. Çünki biz color-ı seçirik axı. Və burada optionlarımız olacaq. Name olsun color ID. ID-yə ehtiyacım yoxdur. Və burada bura multiple yazıram. Niyə? Çünki çoxlu color seçə bilərəm. Bir məhsul çoxlu color olur. Hələ bu create hissəsinə söhbət gedir. İndi necə eləyim ki, bu optionlara rəngləri gətirim? Gəlin birinci ümumiyyətlə səhifəmizə baxaq görək işləyirmi səhifəmiz. Product/create. Gələn dəfə siz də bunları yazacaqsınız. Okay, səhifəm işləyir. Bir dənə düyməmi yoxdur. Düyməmi qoyum. For each-ə salacaqdı o optionları, Hə, force salacaq. Input type submit olsun. Values da olsun salam. Salam nədir? Create olsun. Hər şey salam qoyuram. Create. Все. Burada bir dənə bir yer atdıq. Əla. İndi bu bizim formumuz. Çox qəşəng formumuz var. İndi nə edirik? Biz burada color-ları nə etməliyik? Gətirməliyik. Color-ları view-a göndərmək üçün nə etməliyik? Biz demişdik ki, qətiyyən bura PHP tag açıb backend kodu yaza bilmərik. Nə edirik? Backend kodunu burada yazırıq. $colors bərabərdir. Color query get. Все, hamısını gətir. Və mən nə edirəm? Compact ilə color-larımı ötürürəm. Burada sual varmı? Yox. Əla, getdik bura. Təkrar gedirik, yaxşıdır. Hə, onsuz da elə layihə yazanda belə olacaq. Add for each, add for end for each. Niyə tamamlamırıq? Mütləq aşağıya basıb düşməliyəm. Tamam. İndi burada nəyin üzərində dövr eləyirik? $colors as $color'ın. Bunu yazdıq bura. İndi echo qısa yolu nə idi? Fiqur mötərizə $color'ın içində name, value-ya nə yazmalıdır? Color'ın ID-sini. Bunları bilirik deyə üstünə çox qalmıram. Problem yoxdur üst tərəfdə də. Yox. Все. Ay, gəldi bu. Gəlin bura 2-2 bir yer ataq da səliqəli görsənsin. Okay. Əla. İndi mən bunları doldururam. Bu seçmək üçün bu arada Ctrl-a basıb saxlayıb ikincini, üçüncünü, dördüncünü və yaxud da bir dənə ancaq seçə bilərsiniz yəni. Multiple select list belə işləyir. İndi bu səliqəsiz multiple select list bu sıraxda daha qəşəng olur belə. Все, bu hazır. Bu tərəf hazır. İndi gəlirik nəyə? Public functions store-a gəlirik. Bizə burada gələcək nələrimiz? Hə, bu arada gələcək, hə. Store root-u yaradırıq. Store metoduna getsin. Name olsun store. Və bu action hissəsinə isə echo root-un içində, root funksiyası içində name-ini yazırıq. Product.store. Bitdi, getdi. Bu da hazır. İndi artıq mən buraya yazıram return 1 2 3. Gəlin görək formu submit eləyəndə ora gedirmi? Submit elədim. Hə, metodu yenə səhv eləmişəm, get qoymuşam. Post qoymalıydım. Dava qaydırıq. Səhifəni refresh edib create-ə basıram, 1 2 3-ə gəldi. Deməli routingimiz düz işləyir. Bəs yaxşı. Belə bir şey deyim. Burada biz dataları əldə etmək üçün nə edirik? Request yazırdıq. Return $request yazaq. Görək bizə request-dən nə gəlir. Səhifəni refresh edirəm. Dolduraq buranı. Bax, red-lə yellow-nu seçmişəm. Və burada da bu sözləri yazmışam. Create-ə klik elədim. Gör nə baş vermiş oldu. Name, description, color ID amma bir dənə gəldi. Mən sizə nə öyrətmişdim? HTML-dən multiple data göndərmək üçün nə edirdik? Name-in qabağına bir dənə array işarəsi atırdıq. Yazıcı gəlir. Orada, hə. Все. Gəl indi dava qaydırıq. Təzə səhifəni refresh edib doldururuq. Blue, yellow seçilib. Create-ə basıram. Baxın, color array-də 2 və 4 gəldi. Və görək blue və yellow həqiqətən 2 və 4-dürmü? Colors-ı select atıram. Baxın, blue 2, 4 yellowdur. Deməli mənim payloadum düzgün gəlib. Все. Bura bir dənə array atdıq, işimiz bitdi. Burada multiple yazmışıq. İndi siz
sizə bir də ya da gəlin tənbəllik eləməyə. Bir dənə request klassı yaradım sizə. php make request yaradaq. Product store request yaratdıq. Okay. Açan kimi bunu authorize true edirsiniz. Rules. İndi çox qəşəng rullar gəlin yazaq. Bizim neyimiz var? Name. Deyirəm ki, name bizdə vacibdir, stringdir. Bir də yazıram ki, minimum məsələn 2 olsun, maksimum 255 olsun. Description-da eyni cür yazaq, amma bu bizə vacib input deyil. Gəl bunu nullable qoyaq. Amma tutaq ki, adam nə vaxtsa göndərəcəksə də bu qaydalara əməl eləsin. Yəni nullable göndərməyə bilər, amma göndərsə də bu qaydalara əməl etməlidir. Keçdik indi 3-cü hissəyə. Bunu heç vaxt yazmamışıq. Array-i necə validasiya eləyəcəyik? Color ID nədir? Array düzdür? Yazıram color ID vacibdir, tutaq ki, və array-dir yazıram. Baxın, çox sadə. Amma belə bir məsələ var. Bu color-ın içində mənə nə gəlməlidir? ID-lər gəlməlidir. Mən nə yazıram? Deyirəm ki, bax, color adxət ID nöqtə ulduz integer exist colors ID. Nə deməkdir bu? Ulduz artıq SQL-dən məlumdur ki, ulduz hamısı deməkdir. Color nöqtə ulduz isə o deməkdir ki, bu array-in içindəki hamısı, yəni nə? 2, 4. Yəni nədir bu? Deyirəm ki, mənə color-ın hər birinin içindəki integer olsun. Yəni nədir? Ədədlər olsun da, yəni. Bir də ikinci bir qayda yazmışam. Bu qaydanı da keçməmişəm sizə. Nədir bu? Exist 2 nöqtə colors ID. Nə deməkdir bu? Deyirəm ki, getsin. Colors'ın içində. Colors nədir? Table-ın adıdır. Bu colors. ID kolumuna baxsın. Yəni nə deməkdir bu? Burada mənə gələn 2 və 4 mütləqdir ki, mənim bazamda 2 və 4, yəni colors'dakı ID-də 2 və 4 olmalıdır. Əgər yoxdursa, deməli bu adam arxada gedib gizlincə dəyişib. O dəyişməyi də demişdim də sizə. Sağ klik edirsiniz, inspect'a klik edirsiniz və burada tutaq 3 yox, məsələn salam yazıram. Və yaxud da palit olmasa salam yox, məsələn 15 yazıram. Tutub illegal bir iş görürəm burada. Mən nə edirəm? Request gələndə yoxlayıram. Deyirəm ki, exist colors ID deyirəm, bu table-da ID-də olmasa, nə etsin? Dava açsın yəni. Bu da mənim oldu validasiya. Bax, bu gündə yeni bir şey öyrənmiş oldunuz. Məsələn, biz heç nə seçməmişiksə olurdan. Onda nə edəcəksən? Nullable yazacaqsan. Aşağı lazım deyil. Burada nullable yazsan, vəsə. Əgər bura required yazsan, olacaq nə? Vacib. Vacib. Aşağında silirik. Nullable amma odur ki, şeydir. Sən göndərməsən, bax, eşit eləməyəcək, amma göndərsən bunları yoxlayacaq. Okay. Yəni bu cür çox müsbət şeylər var. Normalda sən bunu çox uzun yolla yazacaqdın, yəni tək yazsan. Vəsə, getdik nəyə? Gəldik bura return dollar request-ə. Bunu bura necə tətbiq edib? Product store request yazdıq. Baxın indi. Tutaq mən burada 15 eləmişəm bunu, görürsünüz. Gəlin bu 15-i seçim. Burada astas yazıram. Bax, normalda mənə nə qayıtmalıydı? Store linki olmalıydı da. Bax, indi create-a klik edirəm. Baxın, getmədi o səhifəyə. Gəlin düzgün seçək. Düzgün seçirəm. Create-a bastım, gəldi bu səhifəyə. Yəni sən dataları düzgün göndərməsən bu səhifəyə gəlib çıxmır. Yəni bu səhifə dediyim bax controllerda yazdığım return request gəlib çıxmır. Vəsə, getdik nəyə? İndi mənə gəldi bunlar. Nə etməliyəm? Birinci dollar product bərabərdir. Product query create name. Biz bunu əvvəlki dərs belə yazmışdıq, hə. Name dollar request-dən gələn name-ə, description isə
Request'dən gələn description. Sual var mı burada? Yox. Okay, bəs yaxşı, mən coverlarınızı save eləyərəm. Cover məncə gəlir. Multiple. Nə edəcəm? For-a salacam. For each dollar request'dən gələn cover ID as dollar cover ID. İndi bunu biz gərək adını cover IDS qoyardıq biraz cəmlə. Biraz onun name'ini səhv seçmişik. Əslində dəyişmək asandır. Gəlirsiniz bura cover IDS cəmlə. Burada cover IDS cəmlə. Burada cover IDS yazdıq. Yəni qoy biraz adları düzgün adlandıraq. Çaşmayaq deyə. Okay, indi nə edirəm? Product bir table yaratdım. Product cover table. Bura save edirəm. Bəs yaxşı, burada hansı column var idi? Product ID var idi. Bir də cover ID var idi. İndi cover üzərində dövr eləyirik. 2, 3, 4. Mənə hər dövrdə bunu əldə edirəm. Bura ötürürəm. Bəs product ID-ni ötürəcəm. Mənə indi yaratdığım produktun ID-si lazımdır. Bu produktun, yaranmış produktun ID-sini əldə etməyin yolu bunu bir variable mənimsətmək, product. Və bunu dollar productdakı ID olaraq, yəni produktun içində ID. Bu cür yazmaqdır. Bunu yazdıq. Artıq geriyə qaytarırıq. Return truth. Routumuzun adı bizdə nə idi? Productdakı crate idi. İndi we success onları yazmıram. Özünüz yazarsınız. Gəlin yoxlayaq. Doldurdum. Blue red. Alexandradır. İndi nəsə də create-ə klik elədim. İndi gəlin hələ ki select eləyək database-ə, buradan baxaq. Select udus from products. Baxın, Alexandra düşdü. İkinci table'ın adı neydi? Product covers. Bax budur. Select atıram. Baxın, ID-si 1 olan product, yəni Alexandradır. İndi gəlin onun adını normal bir şey qoyaq. Bəli, sağ olun. Gəlin normal bir şey qoyaq. Produktun adı olsun ayaqqabı. Okay. İndi ID-si 1 olan product nədir? Ayaqqabı. Ayaqqabının 2 rəngi var. Yenə bir ID-si product ayaqqabı 3 var. Bəs yaxşı, bu 2, 3 nədir? Bura bir dənə color select eləsəm, görəcəm ki, blue və red deməkdir 2, 3. Yəni, siz table-da çoxun çoxa əlaqəni bu cürünə saxlayırsınız. Yəni, mənim bu ayaqqabımın, gəlin bu ayaqqabıya bir yenə adını dəyişdirmək istəyirəm. Ayaqqabı xüsusi bir ad verək. Məsələn, Nike Pegasus məsələn. Tutaq Nike Pegasus ayaqqabının var bizdə ikinci ID-li rəngi, bir də üçüncü ID-li rəngi. Nə olmuş oldu? Bir produktun çoxlu rəngi oldu. Həmçinin bunu tərsinə oxuyuruq. Bir rəngin çoxlu color ola bilər. Yəni ID-si 2, məsələn, color'ın, blue-nun. Blue rəngində olan çoxlu produktımız var. Bax bu cürə də oxuya bilərsiniz. İndi gəlin bunun save-ini yazıq. Gəlin bir neçə save edək, sonra bunun select-ini göstərim sizə. Tutaq ki, yazıram bura Adidas, məsələn, jaket. Green-i var, yellow'su var. Create elədim. Yazıram bura məsələn MacBook. Ancaq məsələn tutaq ki, nə qoyum? Red-i var. Bir dənə seçirəm. Məcbur deyil çox seçməyə. Sonra tutaq ki, bir dənə ataq, nə olsun? Nə olsun? Çanta. Çanta olsun HyperX. Bunun da 2 dənə rəngi var. Create elədim. İndi gəlin görək hamısı düşdü mü table'a. Produktu select edirəm. Adidas MacBook, çanta HyperX. Coverlara baxın, düşdü. Bu cürlə. Getdik indi bunun selectinə. Bu dərsi çox yaxşı öyrənməlisiniz. Çünki bütün real işdə bunlardan ibarətdir. Yəni deyim biləsiniz. Index metodunu yaradaq. Tutaq ki, indeksi yaratdıq.
index return 1 2 3 buraya yazıram index 1 2 3 geldi. İşte getdik. İndi neyniyək? Yazıram bura nə? Dollar products bərabərdir. Product query get hamısını return dollar products səhifəni refresh edirəm. Produktlarım gəldi. Inspect'i bağlayıram, ehtiyacım yoxdur. Nike, Adidas, MacBook, çanta HyperX. Bura qədər sual olan varmı? Yox. Aydındır. İndi deyək, bunun rənglərini gətirək ki, hansı rəngləri var. Bunu birinci, bayaq keçdiyim yolla izah edəcəm. Amma bunun başqa yollarını göstərəcəm. Birinci nədir? Girəm product'ın daxilinə, buraya yaradıram public function colors return $this. Sizcə nə olacaq? Həzvan yoxsa həzmeni? Rəngin çox şey olur. Produktun Rəng- çox. Yeni olacaq. Bəli. Produktun içindəyik. Baxın, produktun içində. Çox Həzmeni. həzmin. Color'ın daxilində nə var bizdə? Color nədir əslində? Product color. Hə. Product color'ın içində nə var bizdə? Product ID var, düzdür? Bəs özümdə nə var productda? ID var. Səhifəni refresh edirəm. Hə, düzdür. Bunu biz gedib nə etməliyik? Burada vizlə yazmalıyıq. Colors yazdıq, səhifəni refresh etdim, nə gəldi? Colorlarıma baxın, gəldi. Amma necə gəldi? ID ilə gəldi. Nə oldu? Siz əslində colorları əldə elədiniz. Amma bu colorların nə adı olduğunu əldə edə bilmədiniz. İndi mən bir yaxla sizə nə bir tüyo vermişdim. Bura nə yaza bilərsiniz? Ürəyiniz istəyən SQL. Amma o birisində if falan verə bilər. Yəni də Yox, indi sözümü nə gətirəm? Burada color'ın ID-si var. Sizcə mən bura nə yazacağam ki, bura color'ın adı gəlsin? ID name. Join. Color. Ha, join. Join colors as C'dakı ID. İndi table'ın bax budur, product color'dır. Buna bir alias verə bilmirəm burada. Maalesef çox təəssüf ki. Ona görə alias yerine table'ın adını tam yazıram. Product color. Sonra Muradın nereye gedir? Alias yazmamaq üçün. Nəsə. Burada yazıram color ID. İndi neynəm? Aləm qaçışmasını bilmiyoruz. Select ataq bura sadəcə. Olsun nə bizdə? Product ID olsun color ID. Ya ürəyiniz nəyə sizə select eləyə bilərsiniz? O bir dediyim şərti pozmamaq şərti ilə. Bir də c.name as color olsun. Səhifəni refresh etdim, baxın. Nə oldu? Mənə colors'ın içində color'ım gəldi. Niyə gəldi? Necə gəldi? Bax, bir dənə burada join atma yolu ilə. Bu mənim çox işlətdiyim bir yoldur, rahat yoldur. İndi ikinci yolu göstərirəm. Komment atıram. Ya bu yolda bir sualınız varsa indidən verin, çünki ikinci yolu göstərəcəm. Yox, bu join etdi rəngin özünü götürdü də. Məsələn. Bəli, bəli. Ha, okey. İkinci yol nədir? İkinci yol, product color'ı görürsünüz. Bu modeli açırsınız. Bura bir dənə public function yazırsınız. Color return $this has one color klası. Color'ın içində ID mənim özümün daxilindəki color ID-yə bərabərdir. Və burada bir dənə, bax bura gəlib nə yazırsınız? With color. İndi görün nə olur? Səhifəni refresh atıram. Baxın, Nike Pegasus'un daxilində rənglər gəlir. Rənglərin də daxilində nə gəldi? Bax, color bu cür nə gəldi? Həmçində burada. Bu bir növ bir bənzəyir. Bax, siz burada select atanda viz yaza bilirsinizsə,
burada da viz yazıram. Nə olur? Gedir bu modelin içindəki buna baxır. Amma mən daha çox bu yolu istifadə eləyirəm. Amma bu yol daha rahatdır çox developer üçün. Yəni sadəcə mən biraz səliqə səhman şey yox, daha çox belə bu cür yazmağı bəyənirəm. Belə. İkinci yol da budur. Belə deyim. İndi gəldik üçüncü yola. Siz hansını bəyənsiniz, o yolu seçib işlətməkdə özgürsüz. Public function colors. Bu yol return $this belongs to many. Görüm nə istəyir buradan, əzbər yadımda qalmır. Birinci related istəyir. Okay, relatedimiz nədir? Product color. İkinci, yox, relatedimiz color'dır. Table'ımız desən ortaq table'dır. Bu olacaq product colors. Üçüncü product ID, color ID. İnşallah bu cür nədir deyə düşünürəm. Gəlin bir dənə yoxlayaq. Səhifəni refreshdirəm. Hə, işlədi. Nə baş vermiş oldu? Baxaq. Mənim yenə Nike Pegasus'um gəldi. Colors içində blue, məsələn burada green, yellow, yəni red. Bax, MacBook yarını bir dənə rəng seçmişdim. Və burada da biraz səliqəli olsun deyə yenə də select ata bilərik. ID olsun. Tutaq ki product ID. Hə. Alias yazmalısınız. Product color. Burası select yazmayın. Burası select'in başını buraxın. Nəsə. İndi bu yol hansı yoldur? Birinci onu izah edeyim. Burası select yazmayın. Çox da aləm qaçışır bir-birinə. Gedir burada arkada join atır. Ona görə alias toqquşur ona görə. Deməli nədir bu? Üçüncü yol. Üçüncü yol var əvvəlin bizə yenə də çox kömək olduğu bir yoldur. Belongs to many. Nədir bu? Belongs to many. Deyir ki, sən hansı table'a gəlib çatmaq istəyirsən? Deyirəm, mən color'a gəlib çatmaq istəyirəm. Deyir ki, bəs bu color'la produktovun ortasında dayanan table hansıdır? Product color. Deyir, bəs yaxşı, sənin kolumların hansıdır? Yəni, bunları birləşdirəm. Product ID verirəm, color ID verirəm. Gedir neyniyir? Mənim üçün bax bu cür səliqə səhmana salır. Yəni bu üç yoldan, gəl buna kommentdən çıxardım. Buna yazaq color 1, color 2, colors 3. Burada da ki colors 1 olsun məsələn. Yəni belə. Bu üç yoldan hansını bəyənirsinizsə onu istifadə edə bilərsiniz. Üçü də okeydir. Bu da oldu bizim çoxa əlaqəmiz. Sual varmı? Yox, bunu prosta yazmaq lazımdır. İndi bir dənə bir şey göstərim. Tutaq indi üçüncü yolla yazıq və yaxud da olsun birinci yolla, fərqi yoxdur. Gəlin bunları color 1 ilə yazaq, color 1-i yazaq, dəqiqə yazdıq. Bu gəldi bizdə bu cürünə. İndi bunu biz ekran izi gətirəcəyik, yanına baxaq. Yazıram bura return view product index compact-la product'ı ötürürük. Getdik biz burada product'ın içində index.blade.php yaratdıq. Bir dənə gəlin bootstrap 5 table ataq, tez bazar. Atdıq. İndi bunu şey göstərmək istəyirəm sizə ki, ekranı gətirəcək. Çünki bax bu bizdə bu cür ekrana gəldi. Burada problem yoxdur. Baxın, əslində biraz qaçışıq bir şeydir. Array-in içində array var. Bu array-in içində məhsullar var. Bu məhsulun içində bir dənə də array var, colorlar var. Bu array-in içində başqa bir arraylər var.
Bunu necə ekrana gətirəcəyik ona baxaq. Tutaq ki, mən istəyirəm produktın adı gəlsin. Produktın description'ı gəlsin. Bir də produktın cover'sı gəlsin. Elə 3 dənə burada, 3 dənə buradadır. Nə edəcəyik? At for each burada yazacağım ki $product as $product. İndi echo yazırıq birinci nəyə? Productın adı $productın description'ı. Amma biz bura echo'ya product'ın cover 1'i yaza bilmərik. Niyə? Çünki bu bir array'dir. Array echo eləyə bilməliyik ekrana. Nə etməliyik? Bunu printerla ya da ki başqa bir forla ekrana gətirə bilərik. Gəlin hələlik bir dənə bura biz nə yazaq? Printer yazaq. Görüm at printer deyə bir şey var mı? Yoxdur. Nə yazaq dostlar? Ona atacağız. PHP end PHP hələlik yazıram. Bu arada xəbəriniz olsun. Printer product'ın içindəki cover 1 adını cover 1 qoymuşum. Tamam. İndi getdik hara? Bu səhifəyə. Səhifəni refreshləyirəm. Ay maşallah. Partiyana deyə to array yazdım bura. İşlədi. Bunu array çevirdim. Mən niyə array çevirdim? Printerlə array ekrana gətirə bilərsən. Amma bizdə olan bu objektdir. Amma bu isə to array yazsaq array olur. Okay. Nə olmuş oldu? Burada səliqəsiz yazıları itirək. Yazaq. Products. Все. Nə olmuş oldu? Name, description, cover ekrana gəldi. Baxın Nike, Adidas, MacBook, çanta. Və bu da bizim coverlar. Amma gördüyünüz səliqəsizdir. Mən istəyirəm ki, sadəcə coverların adı şey kimi ekrana gəlsin. Vergüllə ekrana gəlsin məsələn. Nə etməliyəm? Bunun üçünsə bir dənə də dövr açmalıyam. Niyə? Çünki bunun özü də bir for dövrüdür. Çoxlu data var axı ona görə. At for each $product'ın içində covers 1 as $cover olsun. Və bura nə yazıram? Echo $cover'ın içində unutdum. Cover'ın içində nə var idi? Bir dənə neyniyək? Bunu return edeyim. Hə, hələ cover'da adı. Cover yazıram. İstəsəz bura vergül ata bilərsiniz. Nöqtə, stringləri üstə nöqtə ilə birləşdirirsiniz. Bu cürünə gətirir. Səhifəni refresh atıram. Blue, red, green, yellow, red, blue, red. Bu cürünə gəldi. Ya da axırına vergül istəmişsiniz, ya bir if yazasınız ki, axırıncıdırsa at loop index deyə bir anlayış var idi yazı gəlsin. Onu yaza bilərsiniz ya da ki, vergülü silin boşluqdan ekrana gəlsin. Bu cürünə. Gördüyünüz kimi necə səliqəli ekrana göndərdik. Neynədik? Produktun üzərinə dövr açdıq. Produktun adı, description birbaşadır. Amma coverlar üçün də array olduğu üçün, yəni bir məhsulun çoxlu cover olduğu üçün neynirik? Yenə bir dövr açırıq. Yəni dövr açmağı siz çox belə dəhşət məntiqi bir şey kimi fikirləşməyin. Bir şeydən çoxdursa dövr açırsınız, uzun sözün qısası. Əvvəl dövrləri keçən ulduzları ekrana gətirir və s. nə bilim, get cüt ədədləri ekrana çıxart falan bu cür şeylər yazırdıq. Amma forun əslində ən çox real praktikdə işlənmə yeri daha çox bu cür şeylərdir ki, get məsələn bir şeydən çoxdursa onun üstündə dövr apar. Bu da belə. Burada sual varmı? Yox. Aydındır. Burada da sual yoxdursa, yəni bu qədər də, yəni